Bu arada ATƏT Parlament Assambleyası nümayəndələrinin Zəngilan rayonuna səfəri başlayıb. Səfərlə bağlı ən son məlumatları əməkdaşımız Əntiqə Fərəcovadan eşidəcəyik. Əntiqə, hər vaxtınız xeyir. Proqrama nələr daxil edilib? Eşidək sizi. Salam, hər vaxtınız xeyir olsun. Bəli, dünən yaşıl iqtisadiyyat, nəqliyyat əlaqələndirilməsi və dayanıqlı inkişaf vasitəsi ilə təhlükəsizlik və sabitliyin təşviqində milli parlamentlərin rolu mövzusunda konferans öz işinə başladı və bugün konferansın növbəti günündə Zəngilandayıq. Parlamentariya nümayəndələri bugün Zəngilanda səfərdədirlər. Qısa bir məlumat verim ki, bu səfərin baş tutmasından Ermənistan tərəfi çox narahat idi və bunun üçün etiraz məktubları ünvanlamışdı assambleyaya. Lakin məhz parlamentari nümayəndələri özləri könüllü şəkildə Zəngilana səfər etmək istədiklərini bildirdilər və onlar artıq Zəngilandadılar. Səfər çərçivəsində Ağıllı Kənd konsepsiyası əsasında qurulan Ağalı Kəndə, eyni zamanda dəmir yol infrastrukturu ilə tanışlıq və yaşıl enerji obyektləri ilə tanışlıq nəzərdə tutulub. Eyni zamanda onlar 30 il ərzində Ermənistan tərəfinin törətdiyi dağıntılarla, vandalizmlə, öz gözləri ilə şahid olacaqlar və bununla yanaşı Azərbaycan tərəfinin qısa müddətdə yenidən qurma, quruculuq işlərini də görmüş olacaqlar. Bizim isə hələlik çatdırmaq istədiyimiz informasiyalar bunlar idi. Söz yenidən sizdədir. Buyurun. Təşəkkür edirik sizə Əntiqə, ətraflı məlumatlarınız üçün. Əməkdaşımız Əntiqə Fərəcova ATƏT Parlament Assambleyası nümayəndələrinin Zəngilana səfəri ilə bağlı bizə ən son məlumatları çatdırdı.